2018-ci il iyulun 3-də Rusiya vətəndaşı Yunus Səfərovun Gəncə şəhər icra başçısı Elmar Vəliyevə atəş açdığından 7 gün sonra Gəncə icra hakimiyyətinin qarşısında normal miting olayı baş verdi. Hər iki olaya görə 200-ə yaxın insan həbs edildi. Onlardan böyük qismi inzibati cəza ilə cəzalandırılsa da 76 nəfər məhkəməyə çıxarıldı. 76 nəfərin bir neçə qrupa bölündü və bu qrupların bir hissəsinə Gəncə Ağır Cinayətlər Məhkəməsində, bir hissəsinə isə Sabunçu rayon məhkəməsində məhkəmə prosesi keçirildi. İndiyə qədər 3 qrupa hökm oxunub. Bu gün Sabunçu rayon məhkəməsində 8 nəfərlik və 6 nəfərlik qruplara hökm oxundu. Nemət Heydərli 8 il müddətinə azadlıqdan məhrum edildi. Anası Minayə xanım deyir ki, oğlunu 2 maddəli ittiham etsələr də oğlu Gəncədə başlayan mitinqdən bir neçə saat öncə heç bir səbəb göstərilmədən tutulub və olmazın işgəncələrə məruz qalıb. 1 saatmı, saat yarım əvvəlmi Sabir küçəsində. O küçədə düz yolda böyük bir kamera var. Yəni orada mənim uşağım tutulan yerdə də çəkilibdir. Şöbənin Nizami Polis Məhkəməsinin şöbənin qabağında da 4 dənə yenə kamera var. Ora uşağı salanda da çəkibdir kamera. Mən hər yerə ərizə yazdım Zakir Qaralova, prezidentimizə, Mehriban xanıma, Ədliyyə Nazirliyinə hər yerə müraciət elədim ki, mənim uşağımın kamera görüntüsünü xahiş edirəm, çıxartsınlar. Əgər mənim uşağımın günahı varsa, görəcəksiniz də, kamera hər şeyi göstərəcək. Və bizim prezidentimiz milyonlarla pul tökübdür. Gəncənin girişinə, çıxışına kameralar qoyulubdur. Qarkomun icra hakimiyyətinin hər bir tərəfində kameralar var. Mənim oğlum əgər orada olubsa, yəqin ki, o kameralar da var. Amma mən bunu hər yerə deyirəm. Siz məhkəmədə vəsatət qaldırdınız bu məsələ ilə bağlı? Məhkəmədə 2 gün əlim mənim yuxarıda qaldı. Dedim, xahiş eləm, icazə verin, mən sözümü deyim. Qulaq asmırlar, analara söz vermirlər. Və sizin vəkiliniz məsələ ilə bağlı vəsatət qaldırdı? Deyir, hə, qaldırıbdı. Ki, yəni kamera görüntüsünü deyir, çıxarsın. Nə dedilər, hakim nə cavab verdi? Dedi, gözləyin, yəni yəqin ki, bilmirəm daha nə tər olacaq. Aha. Mən də anayam da, tələb eləyirəm ki, o görüntünü qoysunlar ortaya. Mən görüm ki, oğlumun günahı nədir. Dəlil sübut qoysunlar ortaya. Mənim evladım bir saat, saat yarım əvvəl tutulubdur. Hadisədən bir saat əvvəl? Hadisədən, bəli, hadisə baş verməmişdir. Aha, bəs orada işgəncə faktlarından danışdı uşaqlar. Sizin doğrunuza konkret işgəncələr verilib? Hə, uşaqlar hamısı təsdiq eləyir ki, oradakılar. Hamısı təsdiq eləyir ki, bizə işgəncə verilibdir. 9 gün ərzində. 9 gün ərzində, bəli. Və mən eşitdim bayaq məhkəmədə ki, 9 günü deməli ki, qeydiyyata salmayıblar. Qeydiyyata alınmayıb o 9 gün. Məhz ona görə ki, işgəncə verildiyinə görə. Alınmayıb. Siz nə eləmək istəyirsiniz indi? Kimə müraciət eləmək istəyirsiniz? Mən prezidentimizə müraciət edirəm. Kömək eləsin, günahsız anaları ağlar qoymasın, ananı baladan ayırmasınlar. Mənim evladımın günahı varsa cəzası nədir versinlər. Axı, mənim oğlum heç orada olmuyubdur. Mən prezidentimizə xahiş edirəm. Neçə aydır həbs olunub? Neçə aydır həbs olunub? Kömək eləsin. Neçə aydır həbs olunub oğlunuz? 7 ay tamam olacaq bu ayın 10-da. Vaxtında telefonla danışa bilirsiniz, görüş verirlər sizə? Bir dəfə görüşmüşük. 7 ayda bir dəfə görüşmüşsünüz. Bəs görüşmüşük. Telefon danışığı necə olur? Telefonla danışırıq. İndi bu axır vaxtlar həftədə bir dəfə görüş verirlər. Görüşürük. Ayaqlarımın altına dubinka ilə var qüvvələri ilə vururdular. Elə möhkəm vururdular ki, və hər dəfə vuranda deyirdilər, daha da möhkəm vur ki, böyrəkləri dağılsın, ciyəri partlasın, ölsün. Qulaqlarımın pərdəsini partlatmaq üçün var qüvvələrlə döyürdülər. Lakin qulağımın pərdəsinin partlamadığını görəndə iri kitablarla başıma döyməyə başlayırdılar. Hər gün səhərdən axşama kimi döyülürdüm. Döyülməkdən baylanda su töküb ayıldırdılar və yenidən döyürdülər. 9 gün ərzində gecə gündüz məni döydülər. Lakin bu 9 gün məhkəmə işinə qeyd edilmədi. Bu sözləri Elvin Nəzərov deyir. Bugün Elvin Nəzərov 7 il müddətinə azadlıqdan məhrum edildi. Məhkəmə prosesində media nümayəndəsi kimi iştirak edən Qarabağın Azadlığı uğrunda İslam Müqavimət Hərəkatının sədri Vətən uğrunda az saytının baş redaktoru Rövşən Əhmədli isə deyir ki, həbs edilənlərin hüquqları kobud şəkildə pozulub. Təbii ki, növbəti tragikomik məhkəmə başa çatdı. Çox ağrılı Gəncə hadisələri. Əslində, hadisəni yaradanlar, törədənlər, onun marağında olanlar məsuliyyətdə kənarda qaldılar. Amma bir qrup insan heç bir dəlil, fakt, sübut olmadan uzun müddətə azadlıqdan məhrum olundular. O insanlar ki, bunlar Azərbaycanın ən dəyərli, Azərbaycan dövlətinə, Azərbaycanın milli dəyərlərinə sadiq insanlardır. Və bu insanlara verilən dəhşətli işgəncələri eşidəndə insan hansı məmləkətdə, hansı coğrafiyada, hansı əsrdə yaşadığını belə unudur.
Ona görə də bu dəhşətli işgəncə faktlarının heç biri vəsadəti qəbul olunmadı və bütün məhkəmə prosesi dövlət tərəfindən təyin olunmuş vəkillər yalnız deyək ki, məhkəmə keçişini fiksasiya edirlər və bu məhkəmə prosesi hüquq pozuntusu baxımından, təqsirləndirilən şəxslərin müdafiəsi baxımından Azərbaycan məhkəmə prosesləri tarixində ən biabırçı, rüsvayçı tədbirlərdən, məhkəmə proseslərindən biri idi. Ona görə də düşünürəm ki, yəni istənilən halda zaman gələcək bütün həqiqətlər üzə çıxacaq və bu Gəncə hadisələrinin həqiqi sifarişçiləri və bu cinayətin törədilməsində maraqlı olanlar və Gəncədə hadisələrin bu həddə çatdırılması ədalətlə, obyektiv olaraq araşdırılacaq və həqiqi cinayətkarlar məsuliyyətə cəlb olunacaqlar. Azərbaycan böyük bir zülmün içində inildəyir. Bu zülmü isə yaradan biz deyilik, Azərbaycan məhkəmələridir. Bunu da Elvin Nəzarov deyir.